Mayın 27-si Bakı-Ağır Cinayətlər Məhkəməsində cəfəçi fəal Elvin Abdullayevin növbəti məhkəmə prosesi keçirildi. Məhkəmə təxirə salındı. Növbəti proses mayın 29-cu saat 12-yə təyin olundu. Başına başına vurublar, o da astigmatdır, onun başına vurmaq olmaz. Uşaq neyini ki, məhkəmə, yəni qurma bir məhkəmədir. Hakimlər, yardımcı hakimlər yatırdılar əməli başlı. Bilmirəm, bunlar niyə? Burada mürgü döyürlər, görəsən, əməli başlı. Hiç qulaq asmırlar, onun üçün zaten bir gəncin taliyi həll olunur, onlar zaten bilir nə olacaq. Vəsadəm də təmin olmamışdı keçən məhkəmədə. Vəsadət ödəyici məhkəmə istintaqı təcəllənsin. Məhkəmə vəsadəti təmin etmədi. Elvin Abdullayev narkotik maddə saxlamaqda ittiham olunur.